Hürmetli kuzatuvçular, Bağat Hafta Savda kanalını abunəçilər. Bugün 29 sentyabr 2024 yıl abunəçilərimizə əziz yurttaşlar. Bir ağamızı iki tane kobold var ekan, bir ak kobold, bir cika svet kobold əziz yurttaşlar. İkisinin narxını çok ki zor senədə qoyub verdiler, aksiya senədə. Bizə aytdılar, neçə soma satıb bərib biləsən, qısqı tez dəb durdular. Bizə aytdıq əziz yurttaşlar. Cika svet koboldunu 157 milyon sona verecek. Haptalik maşa əziz yurttaşlar. Hatta bu salondan çıkanını. Şimdi cika svet avtomat, style, short strap ki üyündən. Salondan üyüne gel durdu. 22 km durdu. Cika svet koboldu. Taptaza paçka nerse. Üyünde durdu əziz yurttaşlar. 157 milyon bolsa, naxtıl bolsa verecekler. Şimdi cika svet avtomat kobold. Xarit kırışınızdaki 157 milyon sona. Ken aksiyet koboldları, babratları. Aksiyet koboldları. Bu kobultam şu, ikisi bir günde çıkan aksiyetini, əziz yurttaş 2024 aksiyet avtomat style kobultunu 161 milyon bolsa verecek əziz yurttaşlar. 161 milyon bir tərədə durdular. Aksiyet style short strap ki, 22-23 km durdurdu. Kime şimdi maşin narxda makul bolsa, Bağat Hafta Savdağa müracaat kılsanız da, fəsli nömrələrimiz qaladı, WhatsApp, Telegram buladı. Bəmala telefonu xarit kılışlarınızı ki, əziz yurttaşlar. Kegin. Özlerimiz tamamen abunəçilərimizə zor bir yengilik. Aksiya koyamız yine bir tane. Özlerimiz Bağat Hafta Savdanı abunəçilərinə xuda xalası. 2024 salondan çıkarıp verəmiz. Birinci nömrini alıp verəmiz. İyi afarmitam kılıp verəmiz əziz yurttaşlarımıza. Haqlasanızla, haqlasanızla. Əziz yurttaşlar. Salondan doğru çıkaramız. Birinci gün. Erten indi. Doğru çıkaramızdan. Birinci nömrini mamiyet şurada alıp. Karısı afarmitam verəmiz. Narxı 164 milyon son pul boladı. Kime şimdi senalada makul olsa, pestek nömrələr üzrə bemalol müraciət qilishlariniz mümkün. Xarit qıla bilərsiniz əziz yurttaşlar. Rəhmət. Şu qılıb durğan işlərimizi qadırlar. Like basıb abunə olub qoyuşunuzu iltimas qılıb sorayız. Bağat Hafta Savdada necə yerləşir? Orientirnam şüntrədən olsa, Ürgen Xəzarası yolunun üstündəmiz Bağat Center-də əziz yurttaşlar. Bağat Center-ə gəlgəndə Ürgen tərəfdən qayıtışın quru var. Quruda heykel. Heykeldə svetofor, şimdi quruda svetofor amma svetofor deyəndə. Çap tərəflərinizə vuradı. Ürgençdən qayıtışı. Hazar tarafından kaçışın şu kurulu teyinde yine şu sitafor teyinde on taraflarımızda bulalım. Bağat Hafta Savda əziz yurttaşlar kütük kalamız gelə verəsinlər. Komentarda öz fikirlərinizi kaldırıp ötüşünüzü sorak kalamız. Rahmet.